Meyxanaçı Samirənin özü kimi müğənnili qızı Fərəhə, xalq artistinin oğlu Elçi düşüb. Bu haqqda Tarix Əliyev aparıcısı olduğu tarixin bir günü verilişində məlumat verib. Canlı yayımda qonaq olan Samirə və qızı Fərəh iddiaların doğru olduğunu bildirib. Hələ ki ad açıqlamaq istəməyən Samirə xalq artistinin sənət yoldaşı xanımlardan biri olduğunu təsdiqləyib. Fərəh isə hələ ki münasibətlərin tanışlıq ərəfəsində olduğunu desə də, Samirə tezliklə xeyir işi olacağının müjdəsini verib. Samirə xanımın qızına Elçi düşüb xalq artistinin kimliyi isə hələ ki açıqlanmayıb.